Zəngilan rayonu öz mövcudluğunun son illərində analoğu olmayan 1992-ci ilin dekabrında baş verən Şayıflı qırğının və bir də nəhayət 1993-cü il 29 oktyabrını yaşadı. Füzuli və Cəbrayıl rayonları işğal olunduqdan sonra Zəngilanlılar 67 gün tam mühasirə şəraitində ermənilərlə vuruşmuşdur. 25-29 oktyabr 1993-cü ildə Zəngilan rayonunun əhalisi son ana dək vuruşaraq 235 nəfər şəhid və itkin verərək Araz çayını keçmiş. İran İslam Respublikasının ərazisi ilə keçərək Azərbaycanın müxtəlif rayonlarında məskunlaşmışlar. 27 ildən sonra, oktyabrın 20-sində rəşadətli Azərbaycan ordusu Zəngilan rayonunu düşməndən azad etdi. Bununla da müstəqil Azərbaycanın zəfər salnaməsində yeni bir səhifə açıldı. Artıq uzun illər doğma yurdundan didərgin düşən Zəngilanlılar torpaqlarına geri qayıda biləcəklər. Tezliklə həmin ərazilər abadlaşacaq. Əvvəlki kimi həyat axarına düşəcək. Zəngilan Qarabağdır. Qarabağ Azərbaycandır.